Dəyəcilər, bugün mən sizə isim, yer zərfliyi, əlavə və duruş şərləri mövzusunu əhatə edəcək test sualını izahını verəcəm. İndi isə gəlin həmin testə fikir verək. Deməli, isimlə ifadə olunmuş yer zərfliyinin əlavəsidir. Ora məktəbin həyata batlaşdırıb. Əvvəla iş ora isimdirmi? Xeyr, ora yer zərfidir. Ora, bura, irəli, geri bunlar yer zərfləridir. Amma bəs hansı isimlər yer zərfliyi ola bilər? Hələ əvvəlcə onu düşünək. Biz bilirik yönlü, yerli, çıxışlı qalda olan isimlər yer, məkan anlayışı ifadə edərsə, yer zərfliyi mövqeyini qazana bilər. İndi fikir verək. Mənim evim uçurumun kənarında, kəndin qırağındadır, uçurumun kənarındadır. Haradadır? Zərflik deyə bilərik buna? Təbii ki, deyə bilmərik. Çünki burada dırı gətirib qoya bilərik. Uçurumun kənarındadır, kəndin qırağındadır. Və heç zərflik desək də belə axı bu söz birləşməsi ilə ifadə olunmuş zərflikdir. Bizə deyir ki, isimlə ifadə olunmuş zərflik olsun. Temperatur yüksək olduğu üçün Venerada Günəş sisteminin ən isti planetində fiziki aşınma sürətlə gedir. Nə sürətlə gedir? Fiziki aşınma. Deməli, harada? Venerada. Harada Günəş sisteminin ən isti planetində? Venera burada nədir? Yerli çalda olan isimdir. Və yer məzmunu ifadə edir? Bəli. Cümədə yer zəfliyi mövqeyindədir? Bəli. Onun əlavəsi var? Bəli, var. Deməli, cavabımızın biri oldu 3. Meşəyə, ağaçların sıx olduğu yerlərə gedəcək. Gedəcək. Haraya? Meşəyə. Haraya? Ağaçların sıx olduğu yerlərə. Əlavə nəyə aiddir? Meşə sözü, meşə yer zərfliyinin əlavəsi var və həmin onun əlavəsi də ağaçların sıx olduğu yerlərə. Yəni onun əlavəsinin nə ilə ifadə olunması, yəni önəmli deyil. Bizə lazımdır ki, əlavəli üzdən söhbət gedir. Əlavəsi var. Əlavəli üzdən meşə deyil, meşə də yönlü kadlı olan isimdir və cümlədə yer zərfliyidir. Qutardı, əlavəsi də var. Deməli bir də oldu 4. Evimiz orada idi. Orada, kəndin kənarında tikilmişdi. Deməli, harada tikilmişdi? Orada. Harada? Kəndin kənarında. Şərtə demişdi ki, isimli ifadə olunsa, axı orada yer zərf idi. Bizə lazımdır isim. Aşağıda, çayın kənarında xeyir adam vardı. Harada? Aşağıda. Harada? Çayın kənarında. Burada da yenə yer zərfi ilə ifadə olunur. Bizə deyirdi ki, isimli ifadə olunsun. Cavabımız nə oldu? 3 və 4 variantı. Bu tipli sualları oxumaq üçün hansı qaydanı yaxşı bilməlisiniz? Əvvəla fərqləndirməlisiniz ki, yönlü, yerli, çıxışlı qalda olan, yer anlayışı bildirən, yer zərfi olan isimlərlə yer zərflərinin fərqləndirməsi. Bir qayda deyirəm, yadda saxlayın. Yaxşı olar ki, özünüzə bir qeyd edeyim. Əgər dəqiq məkan, dəqiq yer verirsə, bu yönlü, yerli, çıxışlı qalda olan isimdir. Amma qeyri-müəyyən yerdirsə, qeyri-müəyyən məkanca bu yer zərfidir. Məsələn, bax, açar sözləyəcəm, başa düşəsiniz. Deyirəm Bakıya, bax, bilinir ki, konkret söhbət Bakıdan gedir. Amma deyirəm yuxarıya. Bilmirsən axı nəyin yuxarısı, harda, nətər? Qeyri-müəyyən yerdir. Ona görə bu olur yer zərfi, yuxarı, aşağı, irəli, geri. Amma Bakıya, Bakıda, Gəncəyə, Gəncədə bunlar artıq dəqiq yerdən söhbət gedir. Daha sonra burada yer zərfliyi ilə məsələsi ilə də xəbərlə əlaqəyə fikir verin və məkan münasibəti əlavəyə necə fikir verək? Əlavə özündən əvvəl gəlmiş üzvün mənasını aydınlaşdıran, konkretləşdirən, sözə və ya söz birləşməsinə əlavə deyilir və əlavə özündən əvvəlkini izah edir. Yəni özündən əvvəlki hansı tirədən, dəki virgüldən əvvəlki hissədəki sözün mahiyyətini açmalıdır. Və birinci sözdən sonra bir xüsusi bir fasilə olmalıdır. Bax, o fasiləni də diqqətdə saxlayın. Və əlavə ilə əlavəli üzrün eyni suala cavab verməsini də yadda saxlayın. Bunlar sizə açar yollardır ki, hansı ki, bunlara fikir verməlisiniz. Hər birinizə uğurlar arzulayıram.